Salam dostlar. Sınağımızın izahına baxırıq. Vaxt itirmədən keçək suallara. Deməli, Px və Qx çox ədədlərdir. Uyğun olaraq Px-ə A, Qx-ə isə B uyğun gəlir. Çoxluqlarla işarə olunub. Deməli ki, sən burada Px-i nə götürməlisən? A çoxluğunda olan vurğular götürməlisən. Yəni, x üstəgəl 2, x üstəgəl 3, x çıx 2 A-ya aiddir. Px-ə aiddir daha doğrusu. Yəni ki, bizim Px-imiz bu şəkildədir. X üstəgəl 2, x üstəgəlsin 3, bir də x çıx 2. X çıx 2-ni də əvvəldən yazım. X çıx 2. Qx isə burada kəsir xətdir. Qx isə bunu bildirir. B-ni. B-də nə var? X var, x çıx 2 də var. Deməli, B-də x çıx 2, bir də x vuruğu var. Buradan görünür ki, bunları bir-birinə böləndə x çıx 2-lər ixtisar gedir. Və bir şey yadda saxlayın ki, x çıx 2 məxrəcdədir. Yəni, x fərqlidir 2-dən. Çünki x-in yerinə 2 qoysan, məxrəc 0-a çevriləcək. O da olmaz. X fərqli 2-dən qeyd elədik. Sonra ixtisardan sonra bizə deyir ki, həmin bu kəsir Px bölü Qx natural qiymətlər alar. X-in neçə natural qiymətində? Yəni, x-də naturaldır. X-də naturaldır. Aldığımız qiymət də, yəni bu ifadənin hesablaması, yəni x üstəgəl 2, x üstəgəl 3-ə vurulur, x-ə bölünür. Bu da axırda natural olmalıdır. Cavabı. İndi bunu həll eləmək üçün biz nə edirik? Demək, burada nə edə bilərik? Bunu vurub açaq, yuxarını vurub açsaq. Yuxarını vurub açsaq olacaq x kvadrat. Bu x-i 3-ə vuranda 3x. 2-ni də buradan x-ə vuranda 2x olacaq. Toplanacaq olacaq 5x. 5x. Üstə gəlinsin. 2-ni 3-ə vuranda oradan 6 alacaqsınız. Yəni ki, yuxarının vurub açılması olacaq x kvadrat. Üstə gəl 5x, üstə gəl 6. Bölünsün məxrəcdə x var. Sonra bunu ayrı-ayrı yazsaq, ayrı-ayrı məxrəclərdə yazsaq, yəni x kvadratını bölürsən x-a, sonra üstünə gəlirsən 5x-i bölürsən x-a, üstünə gəlirsən 6-nı bölürsən x-a, oradan görə yine alırıq. X kvadratını x-a böləndə x alırıq, üstə gəlinsin. 5x-i x-a böləndə ayrı-ayrı məxrəclərdə yazsaq, ayrı-ayrı kəsirlərlə yazsaq, olacaq 5. 6-nı da x-a bölsən bu şəkildə olacaq, kəsir xətti ilə 6 böl x. Buradan o nəticəyə gəlmək olar ki, bu ifadənin natural olması üçün, x da naturaldır zaten. Deməli, buranın önəmi yoxdur. X üstəgəl 5 onsuz da naturaldır. Bizə lazımdır nə? 6-nın bölənləri. Yəni, 6 böl x natural olmalıdır. 6-nın bölənləri lazımsa 6 nəyə bölünür? 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür və 6-ya bölünür. X axı naturaldır. Ancaq bunlara bölünür. İndi bu dəqiqə, biz yuxarıda bir dənə diqqətlə baxın. Yuxarıda bir şərt qeyd eləmişik ki, x nə olmaz? 2 olmaz. Yəni, 2-ni buradan ləğv eləyirik. Deməli, 1, 3, 6 qiymətdən alınır. Bizə deyir, neçə qiymətində, neçə demişdik, sayı lazımdır. Bu sualın cavabı olacaq 3 qiymətində. Cavab 3. 3 dənə qiymət. 1, 3, 6. Sonra, növbəti sual bizdə. Ola bilər sınaqda bu uyğunluq düz gəlməsin, yəni sırasını. Amma suallar bu idi sınaqda. Növbəti sual belə bir sualdır. Demək, nə edək? Yuxarıda 2 üstü 6-nı mötəzə xaricə çıxardaq. 2 üstü 6-nı buradan yazım. 2 üstü 6-nı mötəzə xaricə çıxarsam, bir dənə mötəzə qoymaq lazımdır. Deməli, bu nə olacaq? 2 üstü 7-nin 2 üstü 6-dan bir dənə 2 qaldı. Üstdən gəlsin 2 üstü 6-dan da 1 qaldı. Mötəzəni bağladıq. Üstündə də deyir 4 yaz. Aşağıda isə 2-nin kubu yazıram. 8-i 2-nin kubu yazıram. 2-nin kubu və üzərində də deyir 8 var. Vurulsun 27-ni də yazıram 3-ün kubu. Bərabərdir. Bərabərdir. Demək, bu 4, qüvvətdəki 4, həm 2 üstü 6-ya təsir edəcək, həm də 3-ə. Çünki 2 üstə gəl 1 3-də axı. 2 üstü 6-nın üstündə 4 olacaq 2 üstü 24. 6 4-ə vurulacaq. Vurulsun. 24, vurulsun. Burada da 3 alınıb da, olacaq nə? 3 üstü 4. 3 üstü 4. Bölünsün. Aşağıda burada 2-nin kubu üstündə 8 nə deməkdir? 8 3-ə vurulur. 2 üstü 24 olur. 2 üstü 24. Vurulsun 3 üstü 3. Yuxarıda 2 üstü 24 var, aşağıda da var. İxtisar getdi. Aşağıda 3 üstü 3 hamısı getdi. Burada 3 üstü 4-dən biri getdi. 3'ü getdi, biri qaldı. Yəni qaldı 3 üstü 1, o da 3. Yəni cavabımız burada 3'dür. Birinci sualın da cavabı 3 oldu. İkinci sualın cavabı 3 oldu. Növbəti sual belə bir maraqlı sual. Bizə deyir ki, A bu ədədinin qiymətli
hissəsi tərtibindən 2 dəfə böyükdür. Qiymətli hissə nədir? Burada dayanan bu vuruq. Tərtib nədir? M-3. Onun qüvvətindədir. Ondan deyir 2 dəfə böyükdür. Deməli, m kvadrat çıxılsın 6m üstə gəlsin 6 bərabər olmalıdır. 2 vurulsun m-3. Düzdürmü? Çünki m-3 2-yə vurunda buna bərabərləşəcək. 2 vurulsun m-3. Bunu vurub açsaq, sol tərəfə yıxsaq hamısını olacaq belə. Deməli, m kvadrat. Burada çıx 6m var. Burada da 2m onun yanına gəlib çıxacaq. Olacaq 6. Çıx 6m, çıx 2m. Olacaq nə? Çıx 8m. Çıx 8. Sonra burada üstə gəl 6 var. Burada 2 vur 3 6 eləyəcək. Mənfi 6 eləyəcək. Sol tərəfə gəndə üstə gəl olacaq. 6 üstə gəl 6 eləyəcək 12. Bərabərdir 0. İndi bir dəqiqə. Bizə dedi ki, belə bir ifadə aldım. M-in qiymətini tapın. Deməli, bunu vuruqlara ayırsaq nə olacaq? Yazacaqsan burada m. Burada da bir m. Çünki m kvadratdır. İndi işarələrə zada baxaq. Deməli, bizdə hansı uyğun gəlir? 6 ilə 2 uyğun gəlir. 6 ilə 2-ni buraya yazandan sonra görürsən ki, hansı olacaq bu? Elə bu olacaq. Yəni, m çıx 2. Çünki buradan mənfi 2m, mənfi 6m, mənfi 8m-i verəcək. Vurub açanda. Mənfi 2-ni də mənfi 6-ya vuranda müsbət 12 buradakını verəcək. Yəni, düpbəlüs vuruqlara belə ayrıldı. Bərabərdir 0. İndi 2 dənə vuruq 0-a bərabərsə, deməli, bunun kökləri nədir? Yəni, m çıx 2 də 0-dır. Deməli, m 2-dir. M çıx 6 da 0-dır. Deməli, m 6-dır. İndi bir dəqiqə. Bir dəqiqə diqqətli olun burada. İkisini də götürək, yoxsa yox? Yox. M-in 2 qiymətində fikir verin tərtib hissəsinə. M çıx 3. 2-dən 3-ü çıxanda axı mənfi eləyir. Tərtib mənfi ola bilməz. Tərtib natural ədəd olmalıdır. Belə çıxır ki, M-in 2 qiyməti ödənmir. M-in hansı qiyməti qaldı? 6 qiyməti ödənəcək. Cavab bu sualda olacaq 6. Növbəti sual sadəcə vurub açmaqdır. Məncə bəsit sualdır. Vurub açanda buradan nə alınacaq? Deməli, A-yı B-yə vuranda olacaq AB. Olacaq A. B. A-yı mənfi, bax, A-yı mənfi 3 böl A-ya vuranda A-lar buradan ixtisar gələcək. Olacaq nə? Mənfi 3. Çıxılsın 3. Sonra 1 böl 2 B-ni B-yə vuranda B-lər ixtisar gələcək. Qalacaq nə? 2-də 1. 2-də 1. 1 böl 2 B-ni mənfi 3 böl A-ya vuranda məxrəcdə 2AB qalacaq. Yəni, çıxılsın olacaq da, burada mənfi. 2AB qalacaq məxrəcdə. Sürətdə isə, deməli, 3-ü 1-ə vuranda 3 qalacaq da. Sürətdə 3 qalacaq. Buradan AB-nin yerinə deyir ki, 3 böl 2 qoy. 2-də 3 qoy. AB-nin yerinə 2-də 3 qoy. 2-də 3. Sonra bu 2-də 1-i gətirirəm onun yanına. Olur 2-də 1. Üstə gəlsin 2-də 1. Sonra çıx 3. Çıx 3. Burada AB-nin yerinə gəlin yazaq yaxşı. 3 bölünsün. Deməli, burada çıx 3. Çıx 3 bölünsün. 2 vurulsun. 3 böl 2. 3 böl 2. 2-lər buradan ixtisar getdi. Qaldı nə? Hətta burada 3-lər də ixtisar getdi. Qaldı mənfi 1. 1 qaldı. Orada çıxma var da. Deməli, burada 2-də 3 ilə 2-də 1-i toplayanda 2-də 4 eləyir. Onun cavabı 2 eləyir. 2 çıxılsın 3, çıxılsın 1. Bunun da cavabı neçə eləyir? Mənfi 2. Cavab burada D variantı. Mənfi 2 olmuş olacaq. Hesab səhvim yoxdursa budur. Növbəti sual da maraqlı bir sualdır. Deməli, K-nın neçə qiymətə ədədi standart şəkildə verilmiş olar? Standart şəkildə verilməsi üçün sən birinci bunun tərtibinə bax. Tərtibini ayrı-ayrı kəsirlərdə yazsaq nə olacaq? K kvadrat böl K olacaq K. Üstə çıxılsın. Mənfi 4K-nı K-ya böləndə olacaq. Çıxılsın 4. 18-i də böləndə K-ya olacaq 18 böl K. Deməli, 18-in bölənləri lazımdır bizə. Bizə 18-in bölənləri lazımdır. Və bir şərtlə ki, yuxarı bax bu hissə, yəni yazdığımız bu ifadə natural ədəd olsun. 18-in bölənləri bizdə var 1, 2, 3, demək 6, 9 və 18. Görün hansı ödəyir? Elə buradan rahat görünür ki, qiymətli hissə hansılar ödəyir? 1 qoysa ödəyər, qiymətli hissə ola bilər. 2 qoysa ödəyər, 3 qoysa ödəyər, 6 qoysa ödəyər. 18 ödəməz. Və qiymətli hissə müsbət ədəd olmalıdır. 9 da ödənməz məncə. Düzdürmü?
Bu qiymətli hissə müsbət ədəd olmalıdır. On səkkiz qoysaq bura 1 eləyir. 18-dən 4 çıxanda K-nın neçə qiymətində standart şəkildə verilmiş ədəd olar. Bəli. Bu qiymətli hissə 7 çıx K. Mənfi ədəd ola bilərmi? Orası qaldı, bax. Yəni ki, 18 zaten olmaz. Çünki 18 100% olmaz. Çünki 7-dən 18 çıxanda bura mənfi 11 eləyir. O standart şəkildə deyil. Mənfi 11 olanmaz. Çünki qiymətli hissə 1 ilə 10 arasındadır. Yəni 18 ödənmir. 9-u deyirəm ki, qoyanda burada mənfi 2 olur. Mənfi 2 vurulsun 10 üstü neçəsə olur da indi. Bu mənfi 2 qiymətli hissə səhv eləmirəmsə ola bilər axı. Yəni qiymətli hissə mənfi 2-dir. Sadəcə onun qiymətli hissə yox. Yəni burada dayanan bir ədəd mənfi 2 ola bilər. Onun modulunu qiymətli hissə götürəcəksən. Burada qiymət K-nın neçə qiymətində ədədi standart şəkildə verilmiş ədəd olur. Yəqin ki, o mənfini nəzərə almırlar. Amma məsəl üçün mənfi 2 vurulsun 10 üstü 3 məsəl üçün bu ədəddir də. Yəni burada qiymətli hissə deyəndə bunu 2 götürəcəksən, modulunu götürəcəksən. Mən elə düşünürəm yəni sualı. Ya götürməsək əgər biraz fərqlilik var yəni Azərbaycanla. Biraz dünyada biraz olur, ola bilsin fərqlilik olur. Qiymətli hissəni burada həmişə müsbət götürürlər. Yəqin ki 10-a görə tərtib ediblər. 9-u götürməyəcək. Demək ki 1-i götürəcək. Yox. Bir dənə baxaq. Biri götürəcək, 2-ni götürəcək, 3-ü götürəcək, 6-nı götürəcək. Yəqin ki, burada cavab A variantıdır. Sınavda bilmirəm nə qeyd eləmişəm cavab olaraq. Yəni bu sualda qiymətli hissə, bu hissəsi, yəni qiymətli deməyək də, bu hissəsi niyə mənfi olmasın, o biraz mənim maraqlı qalır sualda. Yəni rəy bölümündə bildirərsiniz istəsəz. 4 mən olsam məsələn Azərbaycanda indi bir sıra problemlərlə yaşamışam da bu müzakirələrdə. Mən olsam məsələn cavabı elə 4 götürərəm. Çünki Azərbaycanda yəqin ki bunu 4 götürəcəklər. Sonra istənilən x üçün bu ödənərsə P2-ni tapın. İstənilən x üçün bu ödənirsə, belə çıxır ki, sən x-in yerinə 2 qoysan, bu ifadəni 0 edirsən. Niyə? Çünki x-in yerinə bu tərəfdə 2 qoysan, Px mənə maraqlı deyil hansı vuruğudur. Sən 0-ı, buradakı 0 alınıraq. 0-ı nə istəsən vurursan, bunu 0-a çevriləcək. Demək ki, x-in yerinə 2 qoyanda 0 olmalıdır. X-in yerinə 2 qoyduqda 0 olmalıdır. Vəssalam. X-in yerinə burada 2 qoyduqda bunu 0-a bərabərləşdirərsən. Yoxsa yox, bir dəqiqə. Gəl belə deyək də, bu 5x kvadrat çıx 6x çıx 8-i vuruqlara ayırıram. Hansı ki, öz tərkibində bir dənə x çıx 2 vuruğu var. Yəni x çıx 2. Belə çıxır ki, burada bir dənə 5x var. Çünki x-i 5x-ə vuranda 5x kvadrata yaranmalıdır. Düzdür? Yəni burada səliqəli yazım. X çıx 2. Burada bir 5x olmalıdır ki, x-i 5x-ə vuranda 5x kvadrat olsun. Sonra burada üstəgəl olmalıdır. Deməli 4-də onda. Çünki mənfi 2-ni 4-ə vuranda burada mənfi 8 yaradır. İndi baxa görə ortadakı mənfi 6x yaranır. Deməli bu eləyir mənfi 10x, bu eləyir müsbət 4x. Bəli, mənfi 6x. Bu vuruqdur. Bax, bu vuruq olacaq. Bu da belə çıxır ki, x çıx 2 buradadırsa, px nəyə bərabərdir onda belə çıxır ki? 5x üstəgəl 4-ə. Yəni px çox ədlisi 5x üstəgəlsin 4 şəklində bir ifadədir. Sən də deyir ki, P2-ni tap. Burada P2-ni yerinə yazırsan. X-in yerinə 2 yazırsan. P2 bərabərdir. 5 vurulsun 2. Üstəgəlsin 4. 14 eləmiş olacaq. Yəni bu sualın cavabı olacaq 14.
Növbəti sual. AB çoxədilləri cədvəldə verilib. A-nın kvadratını B-yə vuranda qüvvətinin kiçik qiymətini tapın. Demək, A vur B. A vur B çoxədillər. Çoxədildir bunlar. A-nı B-yə vuranda 12 alır. A-la B-ni toplayanda 7 alır. Belə deyək də. Deyək ki, A-nın A çoxədlisində bir A vuruğu var, bir də B vuruğu, B ifadəsi var. Yəni ki, belə deyək də, aydın olsun. A çoxədlisini mən bu şəkildə yazıram. A üstəgəl B. B çoxədlisini mən deyək. A çoxədlisini digər çoxədliyə, B çoxədliyə vuranda elə A ilə B deyin. A çoxədlidir, bir dənə çoxədlidir. B çoxədlisinə vuranda dərəcə 12 olub. Dərəcə 12 olub. Onda belə çıxır ki, A çoxədlisində hər hansı bir x üzərində nəsə var. B çoxədlisində də bir y deyək ki, üzərində nəsə var. Bir-birinə vurduqda cəmləri 12 olub. Bildiniz necə? Yəni ki, deyək ki, burada bir x falan nəsə olub. B-də də y falan nəsə olub. Bir-birinə vuranda dərəcə 12-yə çevrilibsə, deməli bu x-in başındakı nəsə y-in başındakı nəyəsə vurulanda 12 olub. Və ondan başqa da bu nöqtələrin içində bir-birinə vurduqda 12-ni keçə bilməz. Çünki dərəcə 12 qalıb orada. Bilirsiniz necə? Yəni, onda belə çıxır ki, x-in başındakını digər də məcbur y olmalı. Y də məcbur x olmalı, çünki toplansın yuxarı. Belə çıxır ki, A-dakı x-i B-dəki x-ə vuranda bunun dərəcəsi 12 olub. Yəni, onda belə çıxır ki, A-dakı x-in başında deyək ki, nəsə var idi. O nəsəyə bir A deyirəm. Belə deyək də, bax, A çoxədlisinin x-in başında A var idi. Nələrsə var burada indi, çoxədli daxil. B çoxədlisində də x-in başında bir B var idi. Burada nəsə var, çoxədli daxil. Bir-birinə vuranda A ilə B-ni, bax, x üstü A-nı x üstü B-yə vuranda nə olur? X-lar, A-lar toplanır da. A-lar B-lər toplananda belə çıxır ki, 12 olub. Bax, ətraflı deyirəm ha. A ilə B-ni toplayanda 12 olub. İndi eyni çoxədlidir. Yəni, x üstü A-dır. Nələrsə var burada. Üstünə gəlib, mötəzə lazımdır. Üstünə gəlib deyir B çoxədlisini. Yəni ki, x üstü B-dir. Nələrsə var burada. Toplayanda deyir, həmin bu çoxədliləri 7 olub. Onda belə çıxır ki, bu dərəcələrdən çoxədlilərdən birinin dərəcəsi 7-dir. Yəni, ən böyük ya x üstü A-dır, ya da bu çoxədlilərdir ən böyük. Ən böyük ya A-dadır, ya A çoxədlisindədir, ya B çoxədlisindədir. Burada, məsələn, A çoxədlisində olsa, yəni bu əslində x üstü 7 olsaydı, onda belə çıxır ki, A-ya mən 7 versəm, B-yə mən nə verəcəm? Onda 5 verəcəm. Axı, cəmləri 12 demişik. Və əksinə, yox, əgər A çoxədlisində 5 desəm, B-yə mən deyəcəm nə? 7. Bu üzərindən gedəcəm indi. Mənə deyir ki, A kvadratını B-yə vuranda qüvvət kiçilsin. Qüvvət kiçilsin. Yəni ki, sən x üstü 2-ni, indi nədirsə də bu, x üstü A deyək də, x üstü A-nın kvadratını vuranda x üstü B-yə kiçik olmalıdır. Səncə indi A ilə B-nin yerinə mən 7, 5-i qoyum, 5, 7-ni qoyum. Təbii ki, kiçik olması üçün deyir, kiçik qiymətini tap. Sən 2-ni 7-yə vuranda kiçiləcək, yoxsa 5-ə? 5-ə təbii ki. Deməli, sən A-ya 5 götür, B-yə isə 7 qalsın. Yuxarıdakılardan, yuxarıdakı şərtə görə. A-ya 5 verəndə bu olacaq nə? 10, yəni x üstü 10, vurulsun x üstü 7. Bu da nə olacaq? X dediyim, yəni çoxədlinin bir həddidir, hər hansı bir hədd. X üstü 17 olacaq. Yəni, qüvvət olaraq nə qaldı burada? 17. Kiçik qiyməti olacaq 17. Böyük qiyməti isə A-nın yerinə 7 qoyardın, B-nin yerinə 5 qoyardın. Olardı 14, o da 5, 19. Böyük qiyməti. Amma bizdən deyir, kiçik qiymətini soruş. Deməli, A-nın yerinə 5 qoyursan, B-nin yerinə 7 qoyursan. Biraz kiməsə çətin ola bilər bu.
Kiməsə çətin ola bilər. Əslində çətin suallardır bu çoxu. Deməli, Px bu şəkildədir. Dərəcə 12-dir. Hə. Ya məntiqi olaraq sən bilirsən ki, dərəcə 12-dir də, düzdürmü? Burada dərəcə məsəl üçün bax y üstü 16 yazıb. Deməli dərəcə 16-dır. Burada bunu y 16-nı ləğv eləməliyəm. Ləğv eləməsi üçün onun əmsalını sıfıra çevirməliyəm. B kvadrata çıx 25 sıfır olmalıdır. B nə ola bilər? B bir dəfə -5 ola bilər. Çünki -5-in kvadratı 25 eləyir. Bir dəfə də B ola bilər -5. -5, -5. İndi görək hansıdır. Deməli, və burada dərəcə 12-dirsə, burada dərəcə axı 3 ilə 5 8 eləyir, burada 16-dır. Deməli, dərəcə məcbur buradır da 12. Yəni ki, A çıx 3 imiş 12. Onda A nə imiş? 15 imiş. A-nın qiyməti standart 15-dir. Amma B üçün 2 dənə qiymət tapmışam. -5, -5. İndi hansını götürəcəm? A-nın qiyməti 15. İndi mən axı B-nin yerinə 5 qoysam, -5 qoysam, axı bura sıfıra çevriləcək. Həmin 12 dərəcə yox olacaq. Bax, B-dən deyir 5 çıxandadır. Yəni, x üstü A çıx 3-ün əmsalında B çıx 5 var. B çıx 5. Mən B-nin yerinə -5 qoysam, 5-dən 5 çıxıb sıfıra çevirəcəm buranı. Niyə sıfıra çevirirəm? Dərəcə 12 ləğv olacaq axı. Ona görə B-nin yerinə -5 qoya bilmərəm. Deməli, B-nin yerinə də -5 qoymalıyam. A üstə gəl B. Yəni, 15 üstə gəlsin -5 bizə -10 cavabını vermiş olacaq. Cavab C variantı. Növbəti sual belə bir tənlikdir. Demək ki, 12-ni yazıram 4 üstü x vurulsun 3 üstü x çıx 3 üstü x. 6-nı yazıram deməli 2 üstü x vurulsun 3 üstü x çıxılsın 3 üstü x bərabərdə 33. Buradan 3 üstü x-ləri mörtəzə xaricdən çıxarsam 3 üstü x aşağı burada qalır 4 üstü x çıx 1. Buradan 3 üstü x mörtəzə xaricdən çıxanda 2 üstü x çıx 1 bərabərdir 33. 3 üstü x-lər ixtisar getdi. İxtisar getdi. Sonra yuxarıda 4 üstü x yazıram. 2 üstü 2 o da olacaq nə? 2 üstü 2x. 2 üstü 2x çıx 1. Aşağıda 2 üstü x çıx 1. 33'dür. Yuxarıda mən belə bir şey edə bilərəm. Baxın. 2 üstü x çıx 1. Aşağıdakı vuruqdan almaq istəyirəm. O birisi vuruğunda nə olacaq? 2 üstü x üstə gəlib 1 olacaq. Niyə? Çünki baxın. 2 üstü x-i 2 üstü x-ə vuranda 2 üstü 2x eləyir. Buradan -1 2 üstü x-ə vuran -2 üstü x. Buradan da -2 üstü x. Bunlar ləğv olur. -1 -1-ə vuranda -1 alınır. Deməli, bu şəkildə vuruqları elə bilərəm. Aşağıda isə 2 üstü x çıx 1 var. Hansı ki, bundan bu ixtisar getdi. Bərabərdir 33-ə. İndi mənim əlimdə nə qaldı? 2 üstü x üstə gəlsin 1 bərabərdir 33-ə. Onda 2 üstü x bərabərdir 33-dən 1 çıxanda 32-yə. 32 də 2 üstü 5 deməkdir. Deməli, 2 üstü x 2 üstü 5-dirsə, x -5-dir. Tənliyi həll eləyin. Cavabımız -5 sualdır. Növbəti sual. Kəsiri ixtisar olunandır. Bu kəsiri ixtisar olunan kəsirdir. C parametri alacaq. İxtisar olunansa yuxarını vuruqlara ayırsam, bu şəkildə olacaq. Yəni, bir dənə x yazacağım. Çıxılsın 16-dırsa bu 4 olacaq. Buradan da x-dan üstə gəlsin 4 olacaq. Çünki -4-ü -4-ə vuranda -16 eləməlidir. Vəssalam. Aşağıda isə məndə bu ifadə var. X üstə gəlinsin c çıx 3. Yəni, c çıx 3-ə mötərizə alıram. c çıx 3. Belə çıxır ki, üzülü sayın. Belə çıxır ki, ya aşağıdakı, yuxarıdakı x çıx 4 ilə aşağıda x çıx 4 olmalıdır ki, ixtisar getsin. Ya yuxarıdakı x üstə gəl 4 ilə aşağıdakı x üstə gəl 4 ixtisar getsin. Yuxarıda x çıx 4 ilə aşağıda x çıx 4 olsaydı, belə çıxır ki, c çıx 3 -4 olmalıydı. C çıx 4-ün yerinə burada -4 qoysam x çıx 4 yaranacaq. Çıxacaq, ixtisarlarımızı aparacaq. -4 olmalıdır. Onda c nə olmalıdır? -1. Düzdürmü? C oldu -1. Bir qiymət bu. Alabiləcək qiymətlərin cəmindir. -1. Bir dəfə də c çıx 3. C çıx 3. Olmalıdır nə? -4. Onda c olmalıdır nə? -7. Bir dəfə də 7 olmalıdır. Çünki niyə? 4 olsa bura. X üstə gəl 4-lər burada
X üstə gəl 4-lər ixtisar gedəcək. Hə. Onda 7 4. 7 mənfi 1. Mənə deyir ki, bunların qiymətinin cəmini tap. Mənfi 1 üstəgəlsin 7 eləcək bizdə cavabımız müsbət 6. Müsbət 6. Növbəti sual. Çoxhədlisinin dərəcəsi 6-dır. Çoxhədlinin dərəcəsi 6-dırsa, A parametrini tapın. Dərəcə 6-sı, ümumiyyətlə burada 12-nin bölənləri var. Burada 12-nin bölənləri var. Dərəcəsi 6-dırsa, ya 12 bölünsün A plus 3 6-dır, ya da açıq 3 6-dır da. Açıq 3 6 olsa, baxaq, açıq 3 6 olsa, onda A bərabərdir, sən deməlisən 9. İndi 9 qoyanda buranın 6-dan böyük qiyməti alınmamalıdır. Çünki dərəcə 6 demişik. 6-dan böyük ola bilməz. Ödənir. Çünki burada 9 qoysam A-nın yerinə. 9 üstə gəl 3, 12, 12-nin öykünü 1 eləyir. Yəni bunun qüvvəti 1 olacaq. Bunun qüvvəti 1 olacaq. Bunun qüvvəti isə 6 olacaq. A-nın 9 qiymətində. Bəli, dərəcə 6 oldu. Deməli, bu şərt ödənir. Açıq 3 6 olmalı idi. Ödənməsəydi, 12 bölünsün A plus 3-ü 6-ya bərabər edib A-nı tapacaqdım oradan. Cavabımız nə olmalıdır? A parametrinin qiymətini tap. Cavabımız 9. Növbəti. Deməli, bu çoxhədlisinin sadələşdirdikdən sonra dərəcəsi 12 olub. Ən böyük qiyməti. Dərəcə 12 olubsa, onda 3 ya x-də olub, ya da y-də olub da. Yəni 3x kvadratını sən vuranda buna x üstü m-ə olacaq nə? X üstü m üstə gəl 2, m üstə gəl 2, x üstü m üstə gəl 2 olacaq, düzdürmü? Sonra y-də isə y-in kubunu y üstü n-ə vurursan, olacaq n üstə gəl 3. N üstə gəlsin 3. Dərəcəsi deyir bunun 12 olub, m üstə gəl n cəminin ən böyük qiymətini tap. Sadələşdirdikdən sonra. Ya da belə ola bilərdi də. Yəni gəlin bunu sadələşdirək. Görək orada hansı vuruqlara yaranır ümumiyyətlə. 3 üstü 3 vurulsun. X üstü m üstə gəl 2 olur. Yəni 3x kvadratını x üstə m-ə vuranda alınır. 3 vurulsun x üstü m üstə gəl 2. Sonra çıxılsın 3 x kvadrat y üstü n. Sonra çıxılsın 2 x üstü m y kub. Vurub açıram da sadəcə. Mənfi 2-ni bunlara vururam. Sonra üstə gəlsin, buradan yazıram. Üstə gəlsin. Mənfi 2-nin burada mənfiyə vuranda müsbət olacaq da. Üstə gəlsin. 2y üstü n üstə gəl 3. Düzdürmü? Y-in kubunu n-ə. Bəli. N üstə gəl 3. Bunu sadələşdirdik. İndi bunun dərəcəsi 12 deyir. Dərəcə 12 olması üçün baxmalıyım indi hansı hissəsi 12-dir. M üstə gəlsin 2, 12 olsa, onda M bərabərdir 10-dur. M-in yerinə 10 qoysam, baxın burada. M, x üstü M, y 3. O ödənməyəcək. Çünki M-in yerinə 10 qoysam 10, o da 3. 13 olacaq dərəcə, amma 12 olmalıq. Deməli, bu hal deyil. Bu hal ödənmədi. Yəni, M üstə gəl 2, 12 deyil. Sonra 2, bir də 2 vuruğu. Buradan baxın da elə bax. 2 qüvvəti, bir də n qüvvəti. Əgər 12-dirsə, onda n 10-dur. N-in yerinə 10 qoysam, burada n üstə gəl 3, 10 üstə 3, 13 olacaq, yəni ödənmədi. M üstə gəl 3-də 12 qoysam, yəni m vuruğu, bir də 3 vuruğu da bunları toplayanda səndə 12 olubsa, deməli m 9-dur. M-in yerinə 9 qoysam, bura 11 ödənir. M-in yerinə 9 qoysam, bəli, ödənir. Vəssalam. M-in yerinə 9 qoymalıyam. Ödənir. Və M üstə gəl n cəmi ən böyük qiymət almalıdır. Deməli, n-ya da böyük qiymət verməlisən. N-ya ən böyük nə verə bilərsən? Yəni, M-ə 9 verəndə
Bura 11 oldu. 11 oldu. Sən burada dərəcənin 12 götürməsi üçün elə n-ya da 9 ver də. En üstə gəl 3 də. En üstə gəl 3 də 12 olur da. Yəni çoxədlinin bir belə deyək də. Çoxədlinin bir həddində x üstü 12 varsa, digər həddində də hansı bir yerdə y üstü 12 varsa, bunun dərəcəsi ilə 12 götürülür də. Yenə də. Düz deyil. Ona görə də n üstə gəl 3 də 12 olsa, n-in yerinə də 9 yaza bilərsən əslində. Amma 10 yazsan 13 olacaq. Deməli, n-in yerinə də ən böyük 9 yaza bilərsən. Ən çoxu. M-in ən çox qiyməti, M-in qiyməti 9 olacaq, n-in də ən çox qiyməti 9 olacaq. Bunları toplayırsan 9, 9. Nə qədər eləyəcək? 18. Yəni, bu sualın cavabını 18 götürürəm mən. Yenə də baxarsınız, hardasa səhvim olsa. Növbəti sual. M-in natural ədədləri budur. Burada baxın, nədir məsələ? Məntiq nədir? 2 üstü nəsə, 3 üstü nəsə. Bunların həm əkobu, həm əboblarına baxmadan da, bunların öz arasında nə var? Qarşılıqlı sadə ədədlərdir. Məsələn, 2 üstü 7 götürsən, eləyəcək məsələsində, məsəl üçün deyirəm, 128, 3 üstü məsələn 481. Bunların heç vaxt, bunlar qarşılıqlı sadə ədədlər olacaq. Yəni, 2-nin burada 2, 2, 2, 2, 2, 2-lərdir, burada 3-lərdir. Heç biri bölünmür axı, ona görə. Yəni, qarşılıqlı sadə ədədlərdir bunlar. 2 üstü m-dən 3 üstü n. Qarşılıqlı sadə ədədlərin əkobu nədir? Onların hasili. Yəni, 2 üstü m vurulsun 3 üstü n olacaq. Qarşılıqlı sadə ədədlərin əbobu nədir? 1. Buranın cimməti 1-dir. 1-i də buna vuranda elə bu alınacaq. Yəni, vurulsun burada birdən 1 var da, yazaq, aydın olsun. Vurulsun 1. Bərabərdir, 144 aldıq. 144-sə, deməli, burada 2 üstü 3 üstüdürsə, 144-ü parçalamaq lazımdır. 144 nədir? Deməli, 12 vur 12-dir. Bu 4 vur 3-dür, bu da 4 vur 3-dür. Deməli, bu 3 üstü 2 alındı. Çünki 3 buradan, bir dənə buradan. 2 üstü 2 budur, 2 üstü 2 budur. 2 üstü 4 alındı. Yəni, 144, 2 üstü 4 vurulsun 3 üstü 2-dir. Burada da 2 üstü 4 olması üçün m nədir? M 4-dür. Burada da 3 üstü n-in 3 üstü 2 olması üçün n nədir? 2-dir. M ilə n-in cəmi. M 4, n də 2. Bərabərdir 6. Cavabımız olacaq 6, A variantı. Məncə asan sualdır digərlərinə nisbətən. Sonra A çoxəldisinin dərəcəsi 5-dir. Bir dənə A çoxəldisi var. Dərəcə 5-dirsə, gəlin belə eləyək də. Məsələn, A çoxəldisi məsəl üçün x üstü 5 üstə gəlsin. Yaxşı, x üstü 5 üstə gəlsin y. Bu A çoxəldisidir. Bu olsun A çoxəldisi. Çünki dərəcə 5-dir. B çoxəldisinin dərəcəsi 8-dir. B çoxəldisində də olsun ki, x üstü 8 üstə gəl tutaq ki, A. Sonra A üstə gəl, B üstə gəl, C çoxəldisinin dərəcəsi 7-dir. Deməli, x üstü 5 üstə gəlsin y, üstə gəlsin x üstü 8 üstə gəlinsin A, üstə gəlsin bir dənə C çoxədlisi. C bir dənə çoxədlidir. Üstünə gələndə dərəcə artıq 7-yə çevrilib. Dərəcə 7-yə çevrilibsə, deməli, bu çoxədli ləğv olub. Yəni, B çoxədlisi ləğv olub. B çoxədlisinin əmsalı 0 olub. X üstü 8 dediyimiz yer 0-a çevrilib. Dərəcə 7-dirsə. Yəni, B çoxədlisinin ləğv eləmək üçün biz burada nə etməliyik? Çoxədlisinin dərəcəsi 7-dir. Deməli, C çoxədlisində də mən belə bir şey yazmalıyam. C çoxədlisində mən yazıram x üstü 7 çıxılsın x üstü mənfi 8. Yəni, belə bir şey yazmışam. C çoxədlisini də mən belə götürürəm. X üstü 7 çıxılsın x üstü 8. Niyə? Çünki x üstü 8-lər burada islah olsun. X üstü 7 qalsın ən böyük. Dərəcə 7 olsun. Fikir verdiniz, nə elədik? Yəni, A çoxədlisi budur, B çoxədlisi budur, C çoxədlisi budur. Yəni, sadə dillə də başa sal, bu formada yaza bilərik. Deməli, deyir ki, A ilə C-ni topla, B-yə vur. A ilə C-ni topla. A nədir? X üstə gəlsin 5, üstə gəlsin y. X üstü 5, üstə gəl y. B-ni topla. B, x üstə gəl, x üstü 8, üstə gəlsin A.
Bunu vur C-yə. Aşağıdan yazıram. Vurulsun. C-də mən demişdim ki, x üstü 7 çıxılsın, x üstü 8-dir. Vurduq buna. Bu çoxəllinin dərəcəsini tap. Bu çoxəllinin dərəcəsini tapmaq üçün sən ən böyük dərəcəni götürmək üçün buradakı ən böyüyünü seçəcəksən. Bu vuruqdakı ən böyüyünü. Vuruqdakı ən böyük nədir? X üstü 8-dir. Digər vuruqdan ən böyüyünü götürəcəksən. Bu vuruqda da yenə x üstü 8-dir. Yəni x üstü 8-i bir növ x üstü 8-ə vuracaqsan. Bu da nə olacaq? Qüvvətlər toplanacaq, olacaq 16. Vəssalam. Yəni çox ətraflı danışdım əslində. Başa düşənə də təbii ki. Çox ətraflı danışdım. Yəni özümdən bir çoxədli götürdüm. X üstü 5 üstə gəl y. Fərqi yoxdur. Siz hansı bir iki çoxədli götürün. Dərəcəsi amma 5 olsun. B-ni götürdüm. X üstü 8 üstə gəl 5. Y C-in çoxədlisini isə oradan mənfi x üstü 8 götürməliyəm ki, B ləğv olsun. Çünki bunların üçünün cəmində dərəcə 7 oldu. 8 deməli ləğv olmalı idi. Vəssalam. Burada yerinə qoysaq, bu iki dənə çoxədlini bir-birinə vuranda, yəni cəmi deyək, ikisinin cəmi digərinə vuranda dərəcə ən böyük olmalıdır da. Ən böyük qiymət almalıdır. Deməli, buradan x üstü 8-i digərindəki x üstü 8-ə vuranda ən böyük ola bilər qüvvət. O da qüvvət 16 olacaq. Çünki üstlər toplanır. Növbəti. Çox maraqlı suallar idi bu sınavda. Çox maraqlı. Heyf ki, yazan olmadı. Az yazdılar. M1, M2 çoxədlər verilib. M1-in üstü 4. M1-in üstü 4-ü M2-nin üstü 3-ə vuranda nə deməkdir ki? Yəni, deyək ki, birində x üstü 4-dür. Digərində isə 4A-dır da deyək. 4A-dır. Yəni, burada nədir məsələ? Baxın, qısa olaraq. Burada qüvvətini buradakı qüvvətə vurduqda, yəni bunları bir-birinə vuranda üstlər nə olur? Toplanır. Amma fərqlidir axı. Onda birinə A deyirəm. Məsələn, M1-ə bir A deyirəm. M2-yə bir B deyirəm. Onda A dərəcəsinə ya, dərəcəsinə, qüvvətinə. O da M1-in dərəcəsi A-dırsa, bu 4-lə nə olur? Dərəcə bir dənə də dərəcəyə vurulan bir dənə də dərəcəyə yüksəldəndə vurulur. Olur 4A. Üstə gəlinsin. Bu birisi. Bu da nədir? B demişəm. B-nin üstündə 3 nədir? Bir-birinə vurulur. B-nin üstündə 3 yoxdur daha. Qüvvətdə B-dir, qüvvətdə 3-dür. Bir-birinə vurulur, ona 3B. Bərabər olur nəyə? 32. Növbətində də eyni şey. Mən nə demişəm buna? M1-ə A demişəm. Deməli, burada olur 3A. Üstə gəlinsin. Üstə gəlinsin. Burada olur 5B. 5B. Bərabərdir 35-ə. Düzdürmü? Düzdür. Sonra, mən istəyirəm ki, bu tənliyi həll eləmək üçün nə edeyim? Deməli, yuxarını 3-ə vurum. Yuxarını 3-ə vurum. Aşağını isə 4-ə vurum. Çünki niyə? Burada bərabərləşdirim çıxa bilim də. Yuxarını 3-ə vursam olur 12A. Hər birində də təbii ki. 3-ə vursam 9B. 32-ni 3-ə vursam 96. Sonra aşağını 4-ə vursam 12A yenə. 5B-ni 4-ə vuranda 20B. Bərabərdir. 35-i 4-ə vuranda 20, 140. Sonra çıxanda 140-dan 96 çıxanda neçə eləyir? 44. Bəli, 44. 12A-dan 12A-dan 0 olacaq. 20B-dən də 9B-ni çıxanda 11B. Deməli, B bərabərdir 4-ə. 44-ü böldüm 11-ə. B bərabər 4-ə. B 4-dürsə, mən M1-i tapmaq istəyirəm. Yəni, A-nı tapmaq istəyirəm. Fərqi yoxdur. Burada yerinə qoya bilərsiniz. Aşağıda da qoya bilərsiniz. Fərqi yoxdur. Mən üstə qoyuram yerinə, burada. Deməli, B-ni yenə 4 qoyacam. Yəni, 4 vurulsun A. Üstə gəlsin. B-ni yenə 4 qoyanda 3 vur B. 33. Bərabərdir 32. M1 vur M2. Çoxadilin dərəcəsi. Düz yazdıq mı? O bərabərdir 32-yə. Deməli, A da bərabər nəyə?
B'nin 11 yox. B'nin yerinə bir dəqiqə. B'nin yerinə 4 qoymalıydım. B'nin yerinə 4 qoymuşam bax. 4 qoysam 3'ü 4'ə vuranda neçə 12 bərabərdir 32-yə. 4A bərabərdir 20-yə. A da bərabərdir 5-ə. A 5'dir. Deməli, M1 çoxəldisinin dərəcəsi 5'dir. M2 çoxəldisinin dərəcəsi 3'dür. B'nin yerinə də 4'dür daha doğrusu. Deməli, B'nin də dərəcəsi 4'dür. Və bu çoxəddiləri bir-birinə vuranda dərəcələr nə olur? Yuxarılar toplanır. Toplanır. Yəni ki, burada da nə edəcəm? 5 qüvvətlə 4 qüvvəti toplayacağam. Olacaq. Çoxəddilər bir-birinə dərəcələr toplanır. Bu olacaq 9. Vəssalam. Sualın cavabı olacaq 9. Çətin sual idi, razıyam. Növbəti bizə deyir ki, çoxəddilisinin dərəcəsi 50-dir. Çoxəddilinin dərəcəsi 50-dirsə, səndə burada A kvadrat olmadan bunu qüvvətə 5'ə yüksəlsən 5 6'ya vurulacaq nə olacaq? Deməli belə bir şeydir də burada. A-nın kvadratını mən vurmalıyam. Buradakı içindəkinin ən böyüyünə ki dərəcəni tapım. Düzdürmü? Burada olacaq x üstü 30. Niyə? Çünki x üstü 6'nın üstündə 5 yazacağım. Olacaq vurulacaq 5 6'ya x üstü 30 olacaq. X üstü 30 bu da bərabərdir deyir dərəcə olaraq 50'yə. Yəni deməli belə çıxır ki, bunun dərəcəsi də x üstü 20 olub. Niyə? Çünki x üstü 20 ilə x üstü 30'un hasili bizə x üstü 50 verəcək də deyək. Burada da yazaq x üstü 50. Dərəcə 50'dir. Düzdürmü? Onda x üstü 20 olması üçün A-nın öz dərəcəsi də 10 olmalıdır. Yəni A-nın özü x üstü 10 olmalıdır ki, x üstü 10'u 2'yə vuranda 20 olsun. A-nın yəni dərəcəsi 10'dur. Dərəcələrini tapın deyir. A vur B dərəcəsi. A-nın dərəcəsi 10'dur. Dərəcə ya. İndi keçirəm B-yə. B-də də B-nin üstü 5'i vurmalıdır nəyə? Buradan ən böyüyə. Ən böyük 7'dir. Qüvvət olaraq 8 bu 7'nin vurulacaq. Olacaq nə? X üstü 56. Bunun dərəcəsi də deyir bizə oldu nə? 86. 86 olması üçün deməli burada x üstü 30 olmalıydı. Çünki x üstü 30'u x üstü 56'ya vuranda x üstü 86 eləyir. 30 olması üçün B-nin öz dərəcəsi x üstü 6 olmalıdır. Niyə? Çünki x üstü 6'nı 5'ə vuran 5-ci dərəcədən qüvvətə yüksəldəndə olacaq 5 vur 6 30. Bəli. Yəni bunun dərəcəsi də B-nin dərəcəsi də 6'dır. İndi burada 6'nı 10'a vurmayın. Bu qüvvətlərdir. Yəni x üstü 10'dur, bir də x üstü 6'dır. Qüvvətlər nə olacaq bir-birinə vurulanda? Toplanacaq. 10 üstə gəlsin 6. Cavab 16. Cavab 16 olacaq. Növbəti sual. Çoxəddinin sərbəst həddi ilə dərəcəsini tapın. Çox sadə sual. Dərəcə ən böyük olacaq. Ən böyük burada x üstü 5'i x üstü 8'ə vurandadır bəli. Dərəcələr qüvvətlər toplanacaq, olacaq 13. Yəni qüvvət 13'dür, üstə gəlsin. Əmsaldakı sərbəst hədləri bir-birinə vuranda, müsbət 1'i müsbət 13'ə vuranda. O da 13'dür. Cəmi 26. Bəsit sualdır. Y variantı. Çoxəddilinin deyir, Px çoxəddilisinin dərəcəsi 2'dir. Dərəcəsi 2'dir, bu maraqlı sualdır. Dərəcəsi 2'dirsə, deməli 3 qüvvəti ilə 4 qüvvəti bunlar ləğv olmalıdır. Deməli 3 qüvvəti ləğv olmalıdırsa, deməli mən birdən nə yazmalıyam? Bu hissəsinə 0 yazmalıyam. Yəni ki, A üstə gəl B çıx 1 0 olmalıdır. Vəssalam. Dərəcə 2'dirsə. Sonra əmsalların cəmi 4'dür. Əmsalların cəmi 4'dürsə, bu əmsal 0'dan onsda. Buradakı A kvadrat çıx B kvadrat çıx 2. Bir də buradakı əmsal A. Bir də buradakı əmsal B. Bunları hamısını toplayanda 4 olmalıdır. İndi ona hələ var. Biz buradan bir dənə A üstə gəl B-ni tapaq. A üstə gəl B müsbət 1 olmalıdır ki, 1-dən 1 çıxanda burasını demişdik ki 0 olsun. Yəni ki, qeyd edirik ki, A üstə gəlsin B müsbət 1'dir. Bu qalsın. Sonra da əmsalları toplayıram. Əmsal burada 0'dır demişik. Burada bu olacaq, bu ifadə. Burada A olacaq, burada B olacaq. Əmsalları bulunacaq. Yəni ki, A kvadrat çıx B kvadratda belə yazıram. A çıx B. A üstə gəlsin B. Bunu bir-birinə vuranda A kvadrat çıx B kvadrat olur. Çıxılsın 2. Üstə gəlsin A. Üstə gəlsin B. Niyə? Çünki əmsallar bunlardır da. Burası əmsal, A da əmsal, bir də B də əmsal. Bunlar bərabər olmalıdır deyir. Nəyə? 4'ə. Əmsalların cəmi deyir 4'dür. Bərabər olmalı 4. A üstə gəl B yuxarıda 1'dir. Burada A üstə gəl yenə 1 qoysam. Burada da A üstə gəl yenə 1 qoysam. Bu nə olacaq? A çıx B-nə 1'ə vuranda elə A çıx B. Burada çıx 2. Buradakı 2. Burada üstə gəl 1 var. Üstə gəl 1 bərabərdir 4'ə.
Hə, onda A çıxıb B-ni tək saxlasaq, nə olacaq? 4 çıxılsın 1 üstə gəlsin 2 olacaq da. 4 çıxılsın 1 üstə gəlsin 2. Bu da nə olacaq? Bərabərdir. Altdan yazaq. A çıx B bərabərdir. Deməli 5-ə. A çıx B 5-dir. Yuxarıda da almışıq ki, A üstə gəl B 1-dir. Mənə deyir ki, PA çıx PB-ni tap. Hə, ona var hələ. Yəni biz AB-ni tapaq. Çox ədlimizi tapaq. A üstə gəl B 1-dir. A çıx B 5-dir. Bunları ya sistem kimi həll eləyək. Alt-alta toplayaq falan. Ya alt-alta toplayaq. Alt-alta toplasaq B-lər islah olacaq. Olacaq 2 dənə A bərabərdir. 1 ilə də 5-i toplayanda olacaq 6. Deməli A nədir? 3-dür. A 3-dürsə B də deməli nədir? Mənfi 2-dir onda. 3-dən mənfi 2. 3-dən mənfi 2 çıxanda 5 edir. A 3-dür. B mənfi 2-dir. A 3-dür, B mənfi 2-dir. Onda bizim çox ədlimizi səlqəyə salaq. Çox ədlimizi yuxarıda səlqəyə salaq. Artıq şeyləri silirəm. Bir dənə A 3-dür. Qeyd edirəm ki, A 3-dür, B mənfi 2-dir. Hə, çox ədlimiz onda nə olacaq bu qiymətlərdə? Yəni çox ədli nə formaya düşəcək? Burası onsuz da 0-dır. Burası 0 olacaq. Hə, A 3-dürsə bu olacaq nə? 9. 3-ün kvadratı 9. B mənfi 2-dirsə 4 çıxılsın 4. Bu formada A 3-dür, B də mənfi 2-dir. Yəni, çox ədlinin bir dənə sərgiyə sayaq. Px çox ədlisi bərabərdir. Burası onsuz 0-da. 9 çıx 4 çıx 2. Yəni 9 çıx 6 3 x kvadrat. Maraqlı sualdır ya. Deməli üstdən gəlsin 3x. A-nın yerinə 3 qoydum. Çıxılsın 2. B-nin yerinə mənfi 2. Bu formadadır. Sən demə çox ədli bu formadadır. Bu formada olandan sonra deyir PA-nı tap, sonra PB-ni tap, bir-birindən çıx. PA nədir? P3. Yəni P-nin A-nın yerinə 3 yazacaqsan. X-in yerinə 3 yazacaqsan. 3 yazanda burası 9 olacaq. 3 yazanda burası 3. Deməli 3 vur 9 27. Üstə gəlsin 3 vur 3 9 çıx 2. Neçə eləyəcək? 9 çıx 2 7 34 eləyəcək. Yəni PA-nın P3 qiymətində yəni olacaq 34. İndi P, B. Yəni P mənfi 2-ni hesabla. X-in yerinə mənfi 2 qoy. Mənfi 2 qoyanda bura 4 olacaq. Mənfi 2 qoyacaq burada yerinə. 4-ü 3-ə vuranda 12. Mənfi 2 qoyanda çıx 6 olacaq. 3 vur mənfi 2 çıx 6 olacaq. Çıx 2. 12-dən də 8 çıxanda eləyəcək 4. Bizdən nəticə deyir ki, PA-dan PB-ni çıx. Yəni 34-dən 4-ü çıx. Bu da eləyəcək neçə? 30. Yəni cavabımız 30-dur. A variantı. Maraqlı sualdır. Olduqca maraqlı sualdır ya. Qeyd edin həmişə bunları. Sonra çox əllisi x4 olduqda mənfi 54-ə bərabərdir. Heç nə bərabərləşdirəcəksən tapacaqsın. X-in yerinə 4 qoyacaqsan. Məncə sadə sualdır. X-in yerinə 4 qoyanda bu olacaq 64. X-in yerinə 4 yazanda bu olacaq 16A. Bax burada X-in yerinə 4 qoyanda 16A. X-in yerinə 4 qoyanda üstə gəlsin 4B. Üstə gəlsin 10. Hə, deyir 4 qoyandan sonra cavabımız mənfi 54 olsun. Mənfi 54. Neynəyək? Deməli 16A üstə gəlsin 4B-ni tək saxlasaq bərabərdir. Demək 64 ilə 10. 74 digər tərəfə çıxanda nə olacaq? Mənfi 54 çıxılsın 74 olacaq. Çıxılsın 74. Burada cavabı neçə eləyir? Mənfi 128. İndi dayan. Mənə deyir ki, 4A üstə gəl 4B-ni tap. Amma məndə 16A üstə gəl 4B var. Deməli, mən hər tərəfi 4-ə bölsəm, 10 dediyi olacaq. 4A üstə gəlsin 4B-ni 4-ə böləndə B, mənfi 128-i 4-ə böləndə mənfi 32. Burada diqqətli olun, mənfi 32-dir. Kimsə 32 yazmışdı. Cavabımız olacaq mənfi 32. Növbəti sual. Bizə deyir ki, A çox ədlisinin dərəcəsi B çox ədlisinin dərəcəsindən 3 vaid kiçikdir. Tutaq ki, A çox ədlisinin dərəcəsi, yəni A x üstü hər hansı bir 3 vaid kiçikdir. A çox ədlisinin dərəcəsi deyək x-dır. B çox ədlisinin dərəcəsindən 3 vaid kiçikdir. B çox ədlisinin dərəcəsi də x üstə gəl 3-dür. X üstə gəl 3-dür. A kvadratı deyir, Brusun B kubu dərəcənin 34 olacaq. Bunlar vuranda üstlər toplanacaq yaxın. Yəni A-nın kvadratı nə olacaq? 2x olacaq. Elə bir ki, bunun qüvvətində bir dənə də
2 yazır. 2 vurulur da x-a. 2x olacaq. Vurulanda toplanmadır. Bunların vurulması toplanmadır. Deməli, B-nin də kubu, bunun da kubu. Yəni bunun da elə bir ki mötərizə var burada. Bunun da üstündə 3 var. Deməli bunu 3-ə vuracaqsan buna. X üstə gəlsin 3-ə. Yəni ki 3 vurulsun, x üstə gəlsin 3. Yəni bunların dərəcəsi deyir 34 olacaq. Bərabər də 34. Vəssalam. Buradan B-ni tapmaq istəyir. Deməli buradan nə alıram? 5x, 2x o da 3x, 5x eləyəcək. Üstə gəlsin. Üstə gəlsin 9 eləyəcək. 3 vur 3. Atıram digər tərəfə olacaq 25. 34-dən 9 çıxıram. X də burada nədir? 5-dir. Yəni tələsmirəm. Çünki B-nin dərəcəsini istəyir. B-nin dərəcəsi x üstə gəl 3 idi. Yəni 5 üstə gəlsin 3. Bu da bizə cavabı nə verəcək? 8. Cavabımız 8. Növbəti sual. Deməli, n-in hansı tam qiymətində ifadəsi çoxhədli olacaq? Çoxhədli olar. Çoxhədli olar. Əvvəla. N-in yerinə mən 1, 2 qoya bilmərəm. Çünki bura mənfi olacaq. X-in qüvvəti mənfidirsə, bu çoxhədli olmamalıdır. Yəni, n-in yerinə mən 1 və 2 qiymətlərini yaza bilmərəm. Bir də baxıram burada 20-nin bölənlərinə. Çoxhədli olması üçün qüvvət özü natural olmalıdır. 20-nin bölənləri. 20 1-ə bölünürsə, deməli n burada, bir də n mənfi olan məzə hər halda. Çünki burada mənfi olan alınacaq. Deməli n burada, yəni 20 1-ə bölünürsə, n burada 3 olmalı idi. Hansı tam qiymətində çoxhədli olacaq? 3 olsa, n-in yerinə 3 qoysaq, bir dəqiqə. N-in yerinə 3 qoysaq, bura olacaq 20, x üstü 20. N-in yerinə 3 qoysaq, burada alınacaq. Bəli, elə n-in yerinə 3 qoysaq alınır da. Yəni n bərabərdir 3 olduqda bu çoxhədli ola bilər. Sonra məsələn n-in yerinə indi hansı ifadəni qoyum ki mən? 20-nin bölənlərindən məsəl üçün 20-ni 1-ə bərabərləşdirdim də burada mən. 20-nin bölənləri məsələn 2 olsa, n-in yerinə 2 qoymalıyam. N-in yerinə mən demişdim 2 qoya bilmərəm. 20-nin bölənlərindən sonra nə var? 20-nin bölənlərindən deməli 4 var. 4 olması n 0 olmalıdır. N 0 ola bilməz. Sonra 20-nin bölənlərindən 5 var. Deməli n yerinə mənfi 1 qoymaq, dəqiqələri mənfi olacaq. Deməli elə sən n-in 3 qiymətini doğru tapmısan. N-in yerinə 3 qoysan bu ödənir. N-in yerinə 3 qoysan burası x üstü 20 eləyir. Burası x üstü 1 eləyir. Yəni çoxhədlidir də bu. Məsələn. Digərini hesablamaq tələb olunur burada. Sadəcə vurmaq lazımdır da, yəni qüvvətləri. Mənfi 3-də 8 eləyəcək. Yəni a üstü mənfi 8-də 3. Vuranda bu alınacaq. Sonra vurulsun a üstü bu mənfi mənfiyə vurulacaq, olacaq müsbət. 6-da 5. 6-da 5. Müsbət. Kəsir xətti. Aşağıda isə mənfi mənfiyə vurulacaq, müsbət olacaq. Yəni mənfi, daha doğrusu a üstü 4-də 3. A üstü 4-də 3 olacaq. Sonra vurulsun. Burada a üstü mənfi olacaq. 3-də 2. Mənfi 3-də 2. Məsələn, bərabərdir. Vurma zamanı üstlər toplanır. Əvvəla bunlara bir ortaq məxrəc gətirəkmi? Bəli. Bunlara ortaq məxrəc gətirək. Amma necə eləyirəm mən? Bunlara 24 gətirirəm elə birbaşa. Yəni 8-ə, 6-ya, 4-ə, 3-ə bölünən 24-dür. Yəni hamısını 24-ə gətirirəm. Birbaşa. 24-ə gətirirəmsə bu olur a üstü. Gəlin burada elə qeyd edeyim də. Bax bu olur 24-də neçə? 8-də 3-ü 24-də neçə gətirəcəm? 24-də 3-ə vurmuşamsa 9. 24-də 9. Bunu eləyəcəm. Bir dəqiqə bunu silim. 6-da 5-i 24-də neçə yazacam? 24-də 20. Düzdürmü? 24-də 20. Niyə? Çünki 6-nı 4-ə vurmuşam. 5-i 4-ə vurmuşam. 24-də 20. Sonra 4-də 3-ü 4-də 3-ü mən yazacam nə? A üstü demək 24-də 18. 6-ya vururam çünki. 24-də 18. Mənfi 3-də 2-ni də yazacam. 24-də 8-ə vuramsa 16. Düzdür? Bəli. İndi 24-də məxrəclər eynisə üstlər toplanacaq. Olacaq 24-də neçə? 11. Çünki 20-dən mənfi 9-a çıxdım. 20-də 11. Bölünsün. A üstü 24-də neçə? Bərabərliyi buradan qoyaq. A üstü 24-də deməli 18-dir. Bu da 16-dır.
18, 16, 24'də 2. Böləndə nə edir? Üstlər çıxılır. Olur nə? A üstü 24-dən 11-dən 2-ni çıxırsan. Üstlər çıxılır. 24-də 9. Burada da ixtisarlarımızı aparırıq. A üstü 24'də 9'u 3'e aparıram ixtisar. A üstü 8'də 3 almış olacağım. A üstü 8'də 3 cavabdır. Yəni cavab burada D variantı. Belə. Növbəti sual. Çoxəllinin deyir. Çoxədlisinin bir vuruğu x çıx 3'dür. A parametrini tap. Bir vuruğu x çıx 3'dürsə, mən buradan əgər bir dənə x çıx 3 ayırsam və desəm ki, bu çoxəlli əgər 0-a bərabərsə, deməli x bərabərdir 3 bunun köküdür. Yəni bu çoxəllini mən əgər özümdən 0-a bərabər etsəm, bir dənə vuruğu 3 x çıx 3 olsa, bunu 0-a çevirən qiymət nədir? X-in yenə 3 qoyanda olur da. Demək ki, x-in yenə 3 qoyanda bu 0-a çevriləcək. Məsələn, x-in yenə 3 qoyuram. Bu eləyir 9-a. 3-ün kvadratı eləyir 9. 9-a. X-in yenə 3 qoyanda bu olur 3 vurulsun. A üstə gəl 6. Çıxılsın 12. Bərabər demişik 0 olmalıdır. X-in yenə 3 qoysaq. Vəssalam. 9A-dan 3A çıxıram 6A. Bu olur -18. Digər tərəfə keçir. 20 belə deyək də 18 -18. Buradan da -12 -30 digər tərəfə müsbət 30 kimi keçir. A da bərabərdir 30 bölü 6. 5-ə. A parametrinin qiymətini tap. Cavab 5 olacaq. Digər sual. Deyir ki, çoxədlisinin dərəcəsi 3-dür. Dərəcə 3-dürsə, mən nə etməliyəm? Ya bunu bərabər etməliyəm 3-ə. Ya bunu bərabər etməliyəm 3-ə. Ya digərini bərabər etməliyəm 3-ə. Baxaq indi. Ya da bu birisini digərində. Bunu da 3-ə bərabər edə bilərəm. İndi baxaq. Bunun 3 olması üçün n-i yenə 1 qoymalıyam. N-i yenə 1 qoysam bura 4 olacaq. Yəni dərəcə burada 4 olanda qabam burada 3. Deməli, bu deyil. Yəni n üstə gəl 2 3-ə bərabər deyil. N üstə gəl 3 3-ə bərabər olsa, deməli onda n 0-dır. N-i yenə burada 0 qoysam, bu 2 olacaq, bu 3 olacaq dərəcə. Düzdür. Düzdür? Hələ ki düzdür. N-i yenə 0 qoysam, bu 0, bu 0, bu 0. 9-u 3-ə böləndə də 3 olacaq. Bəli. X üstü 3, x üstü 3. Elə dərəcə 3-dür də. Yəni onda belə çıxır ki, buradan n kvadrat üstə gəlsin 3 dərəcəsi 3 imiş. N də buradan görünür ki 0-dır. Məsələn, n-in qiymətini tap, cavab 0. Növbəti sonuncu sual, maraqlı sualdır bu da. Deməzdim, çətindir, amma maraqlı sualdır. Deməli, A kubu A çıx 1-dir. Buradan bunu vuruqlara ayırsam, yəni A üstü 5 üstə gəl A kvadratından A kvadratını çıxarsam, burada qalacaq A üstü 5 olması üçün A üstü 3. Üstə gəlsin 1. Bərabərdir. A kvadratı A kubunun yerinə, bunu yazıram. A çıx 1. A çıx 1. Üstə gəlsin 1 də mötərizədə. Bu birlər islah getdi. Qaldı nə? A kvadratı vura. O da eləyir A kubu. Sənin cavabın A kubudur. Variantlarda yoxdur. A kubunun yerinə axı sən təzədən A çıx 1 yaza bilərsən. Yazırsan A çıx 1. Yəni bu qədər bəsit. Cavabları da A çıx 1 olmalıdır. Bu da Y variantına verilib. Diqqətinizə görə minnətdaram. Ətraflı nə deyilib araşdırın, baxın və digər sınaqlarda ehtiyatlı olun. Hər növ sual qarşınıza çıxa bilər. Siz ancaq dərsdə öyrəndiyiniz suallarla kifayətlənmək olmaz qəti şəkildə. Hər növ sual qarşınıza çıxa bilər. Diqqətinizə görə bir daha minnətdaram.